Mən Ramin Əzizov, hal-hazırda ölkənin qabaqcıl banklarından birində baş mütəxəssis olaraq çalışıram. Bundan əlavə imza qrupda tədris fəaliyyəti ilə məşğulam. ESC ilə tanışdığım universitet zamanı baş verib. Universitetdə müəllimlərimizdən biri bizdə həmin zaman anlayışımız olmasa da bizə tədricən ESC ilə bağlı tanışlıq yaratdı, aşıladı. Ofisinə bizə ekskursiya təşkil eləmişdi və biz orada artıq maliyyəçinin işləyə biləcəyi bir mühitlə tanış olduq. Ondan sonra ESC-də bizdə həvəs yarandı və artıq 4-cü kursda ESC-dən ilk imtihanımı vermişdim. 100 uğurlu imza layihəsi 2017-ci ildə olmuşdu və mən də həmin 100 uğurlu namizəddən biri idim və elə həmin seçimlər zamanı tanışlığım olub. Daha sonra tanışlığımız daha da möhkəmləndi. Düzünü desəm, bir o qədər də dərin bilgim yox idi. ESC mənə nə verəcəyi ilə bağlı hər hansısa bir təəssüratım yox idi. Sadəcə bilirdim ki, mühasibat və ya audit, eləcə də maliyyə sahəsində irəliləmək üçün kifayət qədər samballı sertifikatdır və bizə tələbələr eləcə də professionallar qata biləcəyi töhfələr çoxdur. Yəni, sonradan ESC mahiyyətini dərk elədim. İlk əvvəl bir o qədər də anlayışım yox idi. 100 uğurlu imza layihəsinə düzün desəm, ilkin etaplarda kriteriyalardan biri F3 imtihanına hazırlıq idi. Baxmayaraq ki, mən F3 imtihanını artıq, yəni Financial Accounting tanıdığımız imtihanı artıq mən vermişdim. Hətta F2-ni də vermişdim. Sonradan layihədə davam eləyəcəyimə dair bir istəyimi ortaya qoyduqdan sonra layihə mən qəbul olundum və düzdür, biraz keşməkeşlik olsa da sonra tamamlaya bildim. Açığı 100 nəfərdən biri olmaq ayrıcalığı insana xüsusi zövq verirdi. Düzün desəm, layihənin detallarınla bağlı, gələcəkdə mənə nə vəd eləyir, mənə hansı şanslar, hansı qapılar açacaq bu barədə bir o qədər də böyük təəssüratım yox idi, amma getdikcə artıq o ilk qəbul mesajını alanda insanda istər-istəməz bir ayrıcalıq, bir sevinç hissi yaşanır. Ona görə onu yəqin ki, yaşamaq lazımdır, sözlə ifadə eləmək biraz çətin olardı. Təhsil müddəti boyunca mənə görə F9 və F3 imtihanları mənə daha xoş idi. Baxmayaraq ki, mən birinci F2 imtihanını vermişdim, yəni Management Accounting, İdarə Etmə Çoxlu imtihanını vermişdim. F3 imtihanında mühasibatlığın əsasları, hesabatlar necə hazırlanmalıdır, onların elementləri barədə bir mühasibə, maliyyətçiyə və yaxud da audit sahəsində çalışan şəxslərə detallı bilgilər ötürür. Yəni, həmin şəxs hansı, nəyin üzərində işləyəcəyi ilə bağlı bir məlumata sahibdir. Yəni, F9 modulu ilə olan yaxınlığım yəqin ki, işimlə bağlıdır. Belə ki, iş prosesi zamanı biz şirkətlərin və digər qurumların biz analizini aparırıq və bu səbəbdən də maliyyənin idarə olunması modulu mənə daha çox xoş gəlirdi və yuxarı paperlərdən, yuxarı imtihanlardan SBL imtihanı, Strategic Business Leadership imtihanı mənə görə ən xoş olan imtihanlardan biri idi. Çox asan oldu, yəqin deyərəm, SBL imtihanı. Baxmayaraq ki, yəqin yoldaşlar, mənə tanıyan yoldaşlardan xəbər var ki, mən bir müddət imtihanlardan, belə deyək, kəsirərim olduğu üçün, daha sonra prosesi sürətləndirmək üçün imtihanlarda 2-2-3-3 götürürdüm. Və SBL imtihanı da həmin ardıcılıqlardan biri olmuşdu. SBR və SBL imtihanlarını bir yerdə götürmüşdüm və tənbəlliyimdən qaynaqlanaraq yəqin ki, SBL imtihanına hazırlaşa bilməmişdim. Amma yoldaşlar, Mirələm, Şamo və digər yoldaşlar mənə məsləhət gördülər ki, bir yerdə hazırlaşaq və demək olar ki, bir 4-5 gün ərzində hazırlaşdıq. Amma tam diqqətimi yönəltmişdim imtihana və demək olar ki, bütün past paper dediyimiz, yəni köhnə imtihan suallarından bağlı tanışdığıma tam fokuslanmışdım və bu səbəbdən də mənə görə çox asan oldu. İmtihan nəticəsi uğurlu oldu və birinci cəhddən keçdim və bu mənə görə demək olar ki, ən asan imtihan hesab elədim özümə görə. Düşünürəm ki, həvəsdən düşməməyim mənə görə bir uğur. Mən bunu özümə uğur hesab edirəm, çünki bayaq vurğuladığım kimi bir çox imtihanda mən ard-arda kəsilirdim və bilirdim nəyə görə kəsilirəm, tənbəlliyimdən qaynaqlanırdı. Həvəsdən düşməməyim mənə görə mənim uğurum idi. Çünki motivasiyalı olmaq, həvəsli olmaq insanı əsas məqsədə aparan nüanslardan biridir. Və bu, düşünürəm ki, nəinki ESC idi, hətta tədris fəaliyyətində, karyeramda, şəxsi həyatımda mənə çox kömək olur. Yəni, disiplini lazım olan, motivasiyam olanda disiplini qoruya bilirəm və nəticəyə çata bilirəm. Bu səbəbdən deyərdim ki, həvəsdən düşməməyim mənə görə bu sahədə uğur idi. Həmçinin əlavə də qeyd eləmək istəyərdim ki, sırf ESC ilə bağlı ən böyük uğur sayardım SBL və SBR imtihanlarının ikisinin eyni vaxtda eyni ilk cəhddən keçməyim oldu. Çünki qısa bir vaxtda hazırlaşma baxmayaraq kifayət qədər uğuru nəticə göstərmişdim və bu mənə görə ESC üzrə ən böyük uğurum olardı. Mən hazırlaşırdım, amma nəyi səhv elədiyimi elə bir an olurdu ki, başa düşmürdüm, dərk eləyə bilmirdim.
Və bir müddət sonra artıq köhnədə nələri səhv elədiyimi başladım analiz eləməyə və başa düşdüm ki, mən kifayət qədər vaxt ayırmıram. Kənar fəaliyyətlər mənim çox vaxtım alır. Bu səbəbdən həmin o kənar sayacağım fəaliyyətləri müvəqqəti olaraq fasilə verdim, müvəqqəti olaraq dayandırdım və həvəsdən düşsəm belə, istər ailəm, istərsə də ətrafımda olan dostlarım, istər imza qrup mənə kifayət qədər dəstək olurdu və mənə həqiqətən də bu dəstəyin çox kömək olub ki, mən bir növ içərdən olan motivasiyam, həm də kənar motivasiyam mənə çox kömək olurdu. Ətrafımda olan insanların mənə inamı məni davam eləməyə sövq edirdi və olub. Yəni, həvəsdən düşmə imtihanlardan əl çəkmək istəyim olub, amma şükür ki, artıq tamamlamışam. Xüsusi dəstək deyərdim, ailəm olub. Çünki baxmayaraq ki, ilk etaplarda nəzərə alsaq ki, ACCA bizim başladığımız ərəfədə Azərbaycanda bir qədər də məşhur deyildi və kifayət qədər xərcli olduğunu nəzərə alsaq, ailələrdə bunun tələbiyə istər çəkilən əziyyəti, istər çəkilən xərcləri və valideyn olaraq hamı düşünür ki, övladı buna əziyyət çəkir və sonunda nə əldə edəcək. Onlarda bir o qədər də bir məlumat yox idi. Amma onların mənim sözümə inanmağı və mənə tam dəstək olmaqları mənə görə ən müsbət tərəf idi ki, mən neçə dəfə kəsilməyə baxmayaraq, yəni mənə həmişə dəstək olublar. Eləcə də imza qrup və yoldaşlar, istər Mirələm, Şomo, İlqar, digər yoldaşlar hamısı mənə kömək olublar və onların dəstəyinə görə mən hamıya çox sağ ol demək istəyirəm. ACCA təhsil boyunca əsasən deyərdim ki, yuxumdan imtina elədim. Xüsusən də gəzməklərdən, dostların əyləncədən, bunlardan imtina eləmişdim ACCA boyunca. Yəqin ki, bu bizim imtihana hazırlıq dövrümüz olar. 100 uğurlu imza layihəsinin iştirakçıları ilə bir yerdə biz imza qrupda video hazırlaşırdıq və demək olar ki, bəzən olub ki, gecələr ümumiyyətcə yatmamışıq, tam imtihana hazırlaşmışıq. Hətta həmin ərəfələr yadımdadır ki, mən 3 imtihanı götürmüşdüm və bu kifayət qədər stresli bir period idi. Yəni, imtihan cavabları çıxanda o verilən, insana verən o zövq, məncə sözlə ifadə olunacaq bir şey deyil. Ona görə həmin period ərzində olan, belə deyək də, həm oxuyurduq, həm əylənirdik eyni vaxtda və bu kifayət qədər yadda qalan idi və imza qrupda olan, bircə hazırlaşdığım uşaqlarla bir yerdə o imtihan zamanı, belə deyək də, hamının bir-birinə dəstək olmaq insana həqiqətən də xoş idi ki, baxmayaraq ki, biz kənardan heç bir tanışdığımız yox idi bir-birimizdən, amma hamı bir-birinə elə bil ən yaxın insanı kimi dəstək olurdu, bu insana həqiqətən çox motivasiya verirdi, həm də çox kömək olurdu. ACCA hazırlıq vaxtı istifadə elədiyim əsas taktika səhvlərə yönəlməyim idi. Belə ki, bunu F3 imtihanda tətbiq eləsəm də bir müddət ara verdim və davam eləməmişdim. Artıq F7 və yuxarı imtihanlarda bunu tətbiq eləməyə başladım. Belə ki, proses necədir? Əgər test işləyirik, şərt olaraq deyək 500 dənə test və bundan 200 dənə səhvimiz çıxır. Bu çıxan səhvlərdən 40% olaraq bunu qiymətləndirsək, deməkdir ki, biz kitabın təxminən 40% qədərini bilmirik. Çünki bəzən tələbələrdə belə bir anlayış formalaşır ki, hə, mən 300 dənə test yazdım, əgər imtihanda bu 300 dənə testdən düşsəm, mən 100% yığaram, amma bu imtihan prosesi bu cür işləmir. Çünki imtihanda hansısa spesifik bir mövzudan ancaq həmin mövzudan düşəcək deyə bir şey yoxdur. Bütün mövzulardan düşür və hər mövzudan sual düşmək ehtimalı var. Və bu ehtimalı nəzərə alaraq bütün kitabı, yəni kitabın əhatələndiyi sualları işləmək vacibdir. Və burada səhvlərə fokuslanmağı necə aparırdım? Məsələn, deyək ki, o 200 dənə testdən açırdım səhvlərim harada çıxıbsa, həmin sənəd kitabdan təkrar oxuyurdum və sırf səhvə fokuslanırdım. Məsələn, ola bilirdi ki, onu qapalı testdirsə, açıq test formasında işləyirdim və yaxud da cavabların üzərini bağlayıb özümdən təxminlər eləməyə çalışırdım və xüsusən də qeydlər aparırdım. Deyək ki, kitabda verib, sualda soruşur, verilənlərdən hansı doğrudur. Bir dənəsi doğrudursa, deməli, 3 dənəsi səhvdir. Kitabın arxasında anlayışın niyə səhv olduğuna dair qeydlər var. Həmin qeydləri dəftərə yazır və öz-özümə təkrarlayırdım və bu çox kömək olur. Xüsusən də bunun mən şəxsən özüm tətbiq elədiyim bir metoddur və tələbələrə də məsləhət görürəm. Bu hansı metoddur? Ümumiyyətcə, hansısa bir mövzunu başa düşüb düşməyəcəyinizi anlamaq üçün kənar bir mühasibatlıqdan və yaxud da maliyyədən anlayışı olmayan bir şəxsə istənilən bir mövzunu izah eləməyə çalışırsınız. Əgər o şəxs, nə bilim, o, belə bir anlayış var da, kiçik az yaşlı uşağı başa salmaq formasında. Əgər siz onu başa sala bilirsinizsə və qarşı tərəf az da olsa sizin dediyinizi sıfır anlayışı olaraq başa düşürsə, deməli siz özünüz də bunu daha yaxşı başa düşmüşsünüz. Razıyam, bu biraz izah eləmək qabiliyyətindən də qaynaqlanır, amma istər-istəməz siz mövzunu daha yaxşı dərk eləmişsinizsə, necə ki, adımıza soruşanda dərhal cavab verə bilirik. Eyni məntiqlə də mövzuya dair o sıfır olan bir şəxs sizə elə gözəl suallar verə bilir ki, siz
həqiqətən də soruşursunuz ki, mən bunu bilirdim yoxsa yox və o sizə çox kömək olur mövzunu dərinləşdirməyə. Bunu razıyam, vaxt azlığını, materialın çoxluğunu nəzərə alaq, davamlı olaraq tətbiq eləmək həqiqətən də çətin bir məsələdir. Yəni belə deyim, məsləhət vermək çox rahatdır, onu tətbiq eləmək də işin əsas çətin tərəfi. Amma əminəm ki, istənilən imtahanda, tək ECC yox, digər imtahanlarda, universitet hazırlığı vaxtı olsa belə, bu metodu tətbiq edib kifayət qədər uğur nəticə əldə etmək olur. ECC member olmaq, yəqin ki, bu prosesdə çəkilən əziyyətləri nəzərə alsaq, bütün member olan şəxslər razılaşar ki, bu adama zövq verir. Yəni, elə bilin ki, illərdə əziyyət çəkdiyiniz bir işin bəhrəsini görürsünüz, meyvəsini dədirsiniz və bu təkcə orada məsələ adınızın qarşısında hissi olması deyil, sizin artıq o qarşınıza qoyduğunuz məqsədə çatmağınız hissəsidir ki, artıq mən bunu elədim, yəni bu uzun yolu tamamladım, bu bitdi, nəaliyyətim əldə elədim. Deməli, məndə belə bir situasiya yaranmışdı, son Advanced Audit and Assurance və Advanced Financial Management imtihanlarını ikisini bir yerdə götürmüşdüm. Audit imtihanına keçdim, AFM imtihanından 1 balından kəsildim, 49 balından və son imtihanımı, yəni 49-dan kəsildim, hətta apellyasiya da verdim, nəticə olmadı, çox ümidliydim, olmadı nəticə, amma təkrar hazırlaşdım və bu dəfə hazırlığım biraz rahatlaşdırmışdı ki, artıq böyük ehtimalla keçəcəyimi ümidim var idi. İmtihan nəticəsi açıqlananda, həmin mesajı oxuyanda insan hələ ki, belə deyə, tam çatmır nə əldə elədiyim. Ola bilər, hə, sən deyirsən ki, mən məqsəd qoymuşdum, member olacam və s. O, ta ki, o adı dərk eləyincə, o məsuliyyəti üstündə hiss eləyincə, o tamam başqa. Ortada elə bilin ki, iki period olur. Adın alınma hissəsi və mesajla ad arasında olan hissə. Yəni, orada biraz boşluğa düşürsünüz ki, əla, mən nəticəm əldə elədim, bundan sonra nədir? Biraz boşluğa düşürsünüz, amma sonradan onun verdiyi sizə məsuliyyət, artıq geriyə arxaya çönüb baxanda görəndə ki, bu qədər yol qət eləmişsən, baxmayaraq ki, indi məndə bir neçə dəfə kəsir olub. Açığı, çox hallarda niyə kəsildiyimi bilirdim. Əsas səbəb az hazırlaşmağım idi və hətta elə imtihanlar olurdu ki, mövzunu o qədər yaxşı dərk elədiyimi bilirdim ki, deyirdim ki, bu fənni verim, mən sabah bundan tədris aparım. Yəni, o qədər özümə əminliyim var idi. Amma imtihan tək bilgi ilə kifayətlənən bir şey deyil. Examinerin, yəni imtihan götürənlərin, eləcə də sual hazırlayanların sizdən tələbləri tamam fərqli olur. Məsələn, onlar sizdən soruşa bilərlər, bilginin orada adi bir söz belə bütün testin müqəddəratını həll eləyir. Yəni, texnika da burada vacib rol oynayır, zamanın idarə olması vacib rol oynayır, stresin idarə olması burada vacib rol oynayır. Yəni, bu qədər özündə əlavə vərdişlər formalaşdırıb, əlavə xarakterində biraz bunları möhkəmləndirib imtihandan nəticə əldə eləmək, kifayət qədər insana zövq verir ki, hə, mən bu qədər özümdə dəyişiklik elədim, mən yuxumdan kəsdim, mən imtihanda stresimi düzgün idarə elədim, vaxtımı düzgün idarə elədim, şəxsi həyatımdan biraz qurban verdim və bunları əldə elədim. Buna dəyərdimi? Dəyərdim. Artıq sən, belə deyək də, o tək ad deyil də, tək o 4 hərif sizə ad olaraq bir şey verir, o sizə məsuliyyət verir. Yəni, sabahsı gün siz istər tələbələrin qarşısında, istər profesional karyeranızda, yəni sizin hər bir dediyiniz söz bir ECC adına layiq olan, profesional mühasibin adına layiq olan bilgilər olmalıdır. Yəni, işlətdiyiniz, qarşı tərəf ötürdüyünüz məlumatları bir neçə dəfə fikirləşirsiniz ki, mən bu qədər yol keçmişəm, bu qədər dərin bilgim var, qarşı tərəfə hansı məlumatı düzgünsəsim, ona düzgün ötürüm ki, onun işinə yarayan məlumat olsun. Yəni, danışa biləcəyiniz məlumat çoxdur. Yəni, tələbələr bəzən sual verir, ürəyim dolur, da istəyirəm, saatlarla danışım. Amma o, ona həmişə lazım olmur, o, onun müəyyən hissəsini yadda saxlaya bilir ya yox. Yəni, bütün bunları nəzərə alsaq, ECC-nin bizə qatdığı bilgiləri, vərdişləri, sonra bütün bu, belə deyək, o sevincisi məncə hamısını əhatə eləyir, yəni o hissləri bir neçə sözlə ifadə eləyərdim də tək bir cümləyə yəqin ki, sığmazdı. İmza qrup deyəndə mənə yanaşma, yəni bir, elə bilin ki, biz şirkət olaraq yox, bir sistem olaraq ümumi təhsilə və yaxud da gənclərə bir fayda verməyə qarşısına məqsəd qoymuş bir qurum ağlıma gəlir, yəni imza qrup deyəndə. Yeni başlayan tələbələrə məsləhət verərdim ki, İlk öncə ECC-yə həqiqətən başlamaq istəyirlər yoxsa yox, bu sualı özlərinə versinlər. Çünki bəzi hallarda təəssüflər olsun ki, tələbələr ECC-nin onlara nə verəcəyinlə bağlı məlumatsız olurlar və yolun sonuna çatanda və yaxud da deyək ki, financial accounting imtihanının sonuna çatanda onlar nə etdiklərini bilmirlər. Hə, sadəcə dostlarına və yaxud tanışlarına universitetdə işidiblər, hə, ECC F3 deyə bir imtihan var, mən də imtihan verim. Soruşanda ki, məqsədiniz nədir? Bəziləri yəni, məlumatsız olurlar. Prosesin sonunda nə əldə eləyəcəyini bilmirlər. Məsələn, görərdim ki, kifayət qədər araşdırsınlar, hə,
həqiqətən də maliyyə, mühasibat onlar üçündür yoxsa yox? Yəni bunu həqiqətən istəyirlər yoxsa yox? Əgər ortada məcburiyyət varsa, alınmayacaq. ACC member olmaq statusu mənə gördüyüm işdə, yəni maliyyə, mühasibat və ya audit sahəsində əminlik verir. Artıq mən nə iş gördüyümü tam olaraq nəzəri əsaslarla sübut edə bilərəm. Tələbələrdə bəzən yanlış algı formalaşıb ki, mən sertifikat aldım, mən yaxşı işçiyəm, yox. Yaxşı işçi anlayışı sertifikatla yekunlaşmır. Ola bilsin ki, siz bütün imtahanları tamamlamışsınız, bütün sertifikatlarınız var, amma sizin paraleldə əlavə bacarıqlarınız da olmalıdır. Bura istər komanda ilə işləmə bacarığı olsun, istər stresin idarə olunması olsun, insanlarla ünsiyyət olsun, təqdimat bacarıqları olsun. Bunlar hamısı birləşir, sizi yaxşı bir kadr halına gətirir. Əgər bunlardan hansındasa bir çatışmazlıq varsa, ACC-in sizə qatacağı töhfə paralel getməyəndə bir anlaşılmazlıq yaranır. Soruşursunuz ki, görəsən mən nəyi səhv elədim? Yəni, mənə ACC həm də o proses boyunca başa salır ki, mən tək buradan bilgi, yəni sertifikat alıb bitirmədim prosesi. Mən bunun mənə nə çatdırmaq istədiyini öyrəndim. Razıyam, orada bəzi sertifikatlar var ki, imtihanı versəm belə məlumatlar artıq unutmuşam. Bu normaldır. İnsanın yəni biologiyasından gələn bir şeydir. Bütün məlumatları istəsəm də yadıma saxlaya bilmərəm. Məsələn, F6 imtihanı, tax, vergi imtihanı. Mən baxmayaraq ki, imtihanı vermişəm, amma imtihanından keçdiyim nəticələr, anlayışlardan nə yadımda qalıb? Çox az hissəsi. Və yaxud da korporativ və biznes hüququ. Hüquqi cəhətdən mən nə qədər işləyirəm? Çox az. Onlardan çox az hissəsi mənim yadımda qalıb. Amma ümumi şəklə baxanda ACC mənə külli miqdarda qiymətli bilgilər verdi və mən onu gördüyüm işdə tətbiq elədiyim üçün daha yaxşı effekt göstərir.